Azər bəy, biz son dövrlər baş verən hadisələrin nəticəsində bütün alternativ yolları demək olar ki, nəzarətimizə götürdük. Azərbaycan ordusundan söhbət gedir. Nəzərə alsaq ki, Azərbaycan ərazilərində 10 minə yaxın erməni silahlı birləşməsi qalıb. Bəli. Bu az şəxsi heyət deyil, kifayət qədər böyükdür. Böyük hərbi qarşıdurmalar, toqquşmalar üçün. Bax, indi onların bütün giriş və çıxışlarını bloklamışıq. İndiki məqamda necə bir davranış sərgiləməliyik, onları oradan necə çıxartmalıyıq? Xəbərdarlıq, yoxsa növbəti mərhələdə bu bloklanmış ərazidə sırf əli silahlılara qarşı, terrorçulara qarşı antiterror əməliyyatı? Artıq bu, hansı ki o alternativ yollara nəzarəti götürdükdən sonra, bu Ermənistanın Qarabağa hansı ki hərbi təchizatın tədarükünü bir mənalı şəkildə çətinləşdirəcək və yox səviyyəsinə gətirəcək qədər artıq bu proses gedib. İkinci bir tərəfdən onların oradan çıxışının təmin etməsi Ermənistan və eyni zamanda Rusiya kontingentinin vəzifə borçları olduğunu nəzərə salsaq və onlara gələcək hər hansısa bir təchizatın artıq təmin olunmasının kəsildiyini biz müşahidə etsək, biz Ermənistan tərəfinə bundan bağlı alternativi olmadığını görürük. Sadəcə olaraq, ola bilsin ki, həmən sözü gedən məsələlərlə barışmayan separatçı tərəf və onlara dəstək verənlər və eyni zamanda Ermənistan hərbi siyasi rəhbərliyi hər hansısa bir təxribatı getsin bununla bağlı. Əgər Azərbaycan ordusuna qarşı bununla bağlı Ermənistandan hər hansısa bir aqressiya olarsa, mütləq şəkildə bunun cavabı veriləcək. İkinci bir tərəfdən Ermənistana hansı ki üzərinə götürdüyü öhdəlik var, Azərbaycan tərəfi əlavə heç bir şey tələb etmir. Ermənistan qol çəkdiyi bəyanatın maddələrini yerinə yetirməlidir və bununla bağlı həmin o bəyanatda sözü gedən maddələrin icrasına nəzarət edən Rusiya kontingenti də öz vəzifə borçlarını yerinə yetirməlidir və qarşı tərəfdə elə fikirləşməsin ki, sadəcə Azərbaycan tərəfi bəyanatlarla və yaxud da ki, sözlə, xəbərdarlıqlarla yetinəcək. Xeyr, belə deyil. Dünən də biz bunu bir daha müşahidə etdik və gələcəkdə də bütün bu təxribatların qarşısını almaq üçün bütün zəruri addımların atılacağına inanırıq.